Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Gənc musiqiçi Xəyyam Əliyev vəfat edib. Bir az publika azı istinadən xəbər verir ki, musiqi ansamblarının birində simli alətlər ifaçısı kimi çalışan və gənc musiqiçilər arasında tanınan Xəyyamın dünyasının dəyişməsi barədə xəbərlər yayılır. Onun hansı səbəbdən vəfat etməsi qeyd edilməyib. 32 yaşlı musiqiçi evli və 2 az yaşlı atasıydı. Allah rəhmət eləsin, amin, amin.